Prezident İlham Əliyevin 5 yanvar 2023-cü il tarixli Əhalinin sosial rifahının yaxşılaşdırılması sahəsində əlavə tədbirlər haqqında sərəncamı Azərbaycanda 4-cü sosial əlavə paketinin icrazına başlandığını göstərir. Sosial əlavələrin 4-cü paketinin əhəmiyyətinə toxunarkən diqqət yetirilməli başa çatmaq məsələn sosial əlavələrin dünyada baş verən mürəkkəb proseslər, qiymət artımı və iqtisadi çətinliklər fonunda həyata keçirilməsidir. 2023-cü ildə reallaşdırılması nəzərdə tutulan yeni sosial əlavə paketi çərçivəsində sosial bu dəyişikliklərdə növbəti artımlar üçün əlavə 750 milyon manat vəsaiti ayrılması planlaşdırılır. Minimum əmək haqqının 300 manattan 345 manata artırılması, pensiyaların 280 manata qədər artırılması, bu ə, ölkəmizdə əhalinin demək olar ki, sonrakı müəmimətlərin təqavilənin artırılması ölkə əhalisinin 20%-nə yaxının 1 milyon 900 min insanı əhatə edəcəkdir. Və eyni zamanda minimum əmək haqqının 15 faiz artırılması bu təkcə minimum əmək haqqı alan insanların deyil, dövlət büdcəsi ilə maliyyələşən qurumlarda maaşları Vahid tarif cədvəli ilə hesablanan 19 pilləlik hesablama mexanizmində digər əhalinin, digər insanların da maaşlarının artırılmasına gətirib çıxaracaqdır. Minimum pensiyanın artırılması, bundan sonraki və minimum əmək haqqından asılı olan digər təqaüdlər və və müavinətlərin artırılmasına gətirib çıxaracaqdır. Əsas diqqətin sosial müdafiə tədbirlərinə yönəldilməsi isə əhalinin rifahını yüksəltmə məqsədinə xidmət edir. Yardıma ehtiyacı olan insanların, xüsusilə minimum əmək haqqının pensiyaların artımı, Azərbaycan prezidentinin təbşiqiyyə ilə kiçik müddətdə digər sosial müəmimətlərin, təqaüdlərin artırılması, məhz 2023-cü il büdcəmizin sosial yönümlü olması və Azərbaycan hökumətinin daxili siyasətində ə, sosial siyasətin prioritet olaraq ə, qəbul olunmasının təsdiqi və bariz nümunəsi və göstəricisidir. Qeyd etmək istərdim ki, beynalaxaq sosial siyasət platformalarında əsas göstəricilərdən biri olan məs minimum əmək haqqının minimum yaşayış həddini ölkəmizdə bu həyata keçirilən siyasət paketindən sonra 40% üstələməsi bu artıq Azərbaycanda Azərbaycan hökumətinin bütün dünyaya bir nümunə ola biləcək uğurlu yeni sosial siyasət modelinin tətbiqinin bir göstəricisidir. Mahiyyət etibarı ilə Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə davam etdirilən islahatlar heç şübhəsiz sosial müdafiə sisteminin uğurlu modelini yaratmağa imkan verir və sözgedən islahatların ilkin mərhələdə 2 milyonun yaxın vətəndaşın sosial rifahına müsbət təsir göstərəcəyi şübhəsizdir.